Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun Güney Azərbaycanlıları və Güney Azərbaycan televiziyasının izləyiciləri. Sizi Günah Sivinin Bakı studiyasından salamlayırıq. Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutu və Güney Azərbaycan televiziyasının birgə layihəsi olan informatika dərsi proqramında hər birinizi xoş gördük. Sizinlə mən Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun əməkdaşı Rahilə Həsənovadır. Hörmətli tamaşaçılarımız, ötən dərsimizdə trigonometrik funksiyaların qrafikinin qurulması ilə məşğul olmuşduq. Gəlin həmin biliklərimizi təkrarlayaq və daha yeni cədvəllərin qurulması ilə tanış olaq. Bunun üçün sizinlə biz Excel cədvəlimizi açmalıyıq. Bu cədvəli açmaq üçün bilirik ki, biz baş menyumuza keçməliyik. Baş menyuya keçdikdən sonra, əgər axırıncı dəfə həmin proqramdan istifadə etmişiksə, həmin proqramın adı bizim baş menyunun siyahısına düşür və sadəcə üzərində bir dəfə vurmaqla proqramı işə salmış oluruq. Bilirik ki, açılan pəncərədə ən birinci sətrimiz bütün proqramlarda təkrarlanan başlıq zolağıdır və yaxud da başlıq sətri də deyilir bu zolağa. Və burada bizim sənədimizin adı, ilkin olaraq bizim sənədimizin adı Book1-dir, çünki biz hələ o sənədi yadda saxlayıb ad verməmişik. İkinci isə hansı proqramda yaradıldığını göstərir. Və bilirik ki, sağ tərəfdə istifadə olunan bax, bu üç düymə adlanır idarə edici düymələr. Daha sonra isə bizim menyu sətrimiz və alətlər panelimiz ekranda görsənir. Və bizim Excel proqramımızın digər proqramlardan fərqli cəhəti, ən əsas fərqli cəhəti ondan ibarətdir ki, burada formula bar deyilən bir sətir vardır ki, həmin sətirdə digər proqramlarda istifadə olunmur. Və bu sətirlərində özəl xüsusiyyəti vardır. Əgər xanada hər hansı bir yazı yazılırsa, nümunə üçün yazaq Bakı sözünü və bu Bakı sözünün hansı xanada yerləşdiyini bilmək üçün biz diqqətlə formula bara baxacaq. Və burada diqqət yetirsək, görəcəyik ki, F10 yazılır, yəni ki, bizim hal-hazırda xanamız F10-da idi. İndi isə Bakı sözünün üzərinə gəlib, ünvan sətrinə baxa bilərik. Bu sətir adlanır name box və burada C6 yazılıbdır. C, C-ninci sütunda, 6-cı sətirdə durduğumuzu göstərir. Və bu xananın içərisində hansı məlumatın olduğunu görmək üçün isə formula bar sətrinə yaxınlaşmaq lazımdır. Və formula bar sətrində bizim xanamızın içərisində olan məlumat öz əksini tapır. İndi isə gəlin sizinlə birgə biz müəyyən funksiyaların qrafikini qurmağa çalışaq və onlar üzərində dəyişikliklər edək. Bilirik ki, hər hansı bir funksiyanın qrafikini qurmaq üçün mütləq arqumenti daxil etməliyik və funksiyanın özünü çəkməliyik. Nümunə üçün y bərabərdir sinus x kvadratı funksiyasının qrafikini quraq. Bunun üçün funksiyanın olduğu kimi yazırıq və əgər yuxarı indeksə daxil etmək istəsək, 2-ni seçib font menyusuna daxil olub, oradan ölçüsünü dəyişə bilərik. Burada bilirik ki, superscript və yaxud da subscript bölümləri vardır ki, yuxarı və yaxud da aşağı indeksə keçir. Superscript bölümünə keçməklə və OK düyməsini basmaqla istədiyimiz nəticəni ekranda almış oluruq. Və ötən dərslərimizdən artıq bilirik ki, ədədi silsilə ilə biz ardıcıllıq qururuq və bu ardıcıllığı qurmaq üçün ilk iki addımı vermək lazımdır. Bu addımlar -10, enter düyməsini basaq, -9-u yazırıq və bu ardıcıllığı davam etdirmək üçün hər iki xana eyni anda seçilir və bu xanalar seçili vəziyyətdə olanda aşağı sağ küncdə marker işarəsi əmələ gəlir. Bu marker işarəsini üzə aşağı dartmaqla biz həmin silsiləni istədiyimiz ədədə qədər artıra bilərik. Nümunə üçün gəlin ona qədər artıraq. Diqqətlə baxsaq, bizim -10, -9 daxil etdiyimiz ədədlərdən müsbət 10-a qədər nəticəmiz alınmışdır. İndi isə gəlin bu funksiyanın hesablanması ilə məşğul olaq. Bunun üçün bilirik ki, bərabərdir işarəsindən istifadə edilir. Excel-də bərabərdir işarəsi qoyulmasa heç bir nəticə alınmayacaqdır. Bundan sonra, əgər sinus x funksiyasının yazılışını biliriksə, əlimizlə onu daxil edirik sinus, mürtərzə işarəsini açırıq və -10-un qiymətini seçirik. Və əgər kvadratdırsa, biz -10-u -10-a vurub da kvadratını tapa bilərik, eyni zamanda shift 6 düyməsi ilə onun dərəcəsinə keçə bilərik. Bunun üçün biz
dil panelindən Azərbaycan dilini dəyişib ingilisinə çevirməliyik və Shift 6 düyməsi vasitəsilə həmin dərəcə işarəsini qeyd etməliyik. Sonra 2 yazıb, yəni qüvvətimizi göstərib mürtərzəni bağlayırıq. Nəticəni ekranda göstərmək üçün formula bar sətrinin sol küncündə olan Enter-i əvəz edən daxil etmə düyməsini bir dəfə vurmaq lazımdır və nəticəmiz bizim ekranda görsənəcəkdir. Bu nəticəni bütün sətirlər boyu təkrarlamaq üçün, bütün sətirlərə mənimsətmək üçün bizim iki üsulumuz vardır. Birinci, xananın üzərində durub, marker işarəsi ilə üzü aşağı dartmaq vasitəsi ilə diqqətlə baxsaq həmin nəticəmiz alınacaqdır. İkincisi isə, gəlin ikincisi ilə də tanış olaq, ikinci üsulumuz, xananın üzərində durub, hesablama nəticəsi alınmış xananın üzərində durub, marker işarəsində mouse-un sol düyməsini 2 dəfə vurmaq kifayətdir. Gəlin bunu vuraq və aldığımız nəticə bütün argumentin bütün qiymətlərində funksiyanı hesablamış olacaqdır. İndi isə gəlin, bax, bu hesabladığımız funksiyanın qrafikini qurmağa çalışaq. Bunun üçün bilirik ki, insert menüsündən istifadə olunur, insert menüsündə daxil oluruq və mütləq alınmış bax bu cədvəlin hər hansı bir xanasında durmaq lazımdır ki, ümumiyyətlə bu cədvəlin qrafiki qurulmaq nəzərdə tutulur. Və scatter adlanan bir bölümdə açılır. Hansı tip funksiya bizə lazımdırsa, həmin tip seçilir. Nümunə üçün, bax, bu tipə baxsaq, həm nöqtələr, həm də xətlər vardır. Bu, deməkdir ki, bizim qrafikimizdə həm düyü nöqtələri görsənəcəkdir, həm də onları birləşdirən xətlər. Və bu bölümü seçəndən sonra bizim qrafikimiz hazır şəkildə ekranda görsənir. Və təbii ki, əlavə obyektlər Excel-ə yerləşdirildikdən sonra əlavə menyular da yaranır. Biz qrafik çəkəndən sonra dizayn adlı bir bölüm aktivləşir ki, bizim aldığımız bax bu cədvəlin bu qrafikin istədiyimiz parametrlərini dəyişə bilərik. Nümunə üçün gəlin chart styles bölümünə baxaq. Bu bölümü aşağıda sağ küncdə olan oxla açsaq və diqqətlə baxsaq görəcək ki, müxtəlif formatlı xətlər vardır. Hər hansı bir xətti seçsək, bizim cədvəlimizin xətti də həmin formata düşəcəkdir. Əgər ölçüsünü bir qədər də nazik etmək istəsək, digər formatlardan birini seçib kənarda OK düyməsini basa bilərik. Bax, bu oldu bizim xətlərimizin dəyişməsi. Amma bundan başqa biz eyni zamanda X və Y oxlarının ekranda görsənib-görsənməməsini tənzimləyə bilərik. Bunun üçün isə Chart Layouts adlı bir bölümdən istifadə edirik. Və bu bölümün də aşağı sağ küncündə olan ox işarəsini bir dəfə vururuq və diqqətlə baxırıq ki, həm nöqtələri göstərən, həm oxları göstərən, həm X, Y oxlarını göstərən bölümlər vardır. Nümunə üçün gəlin buradan birini seçək. Bunu seçdikdə diqqətlə ekrana baxsaq görəcəyik ki, bizim həm X, həm də Y-in əsas oxları ekranda görsənir. Amma bundan başqa biz hansı funksiyaları yerinə yetirə bilərik cədvəlimiz üzərində? Cədvəlimizin yerini dəyişə bilərik. Əgər funksiya hesablanmışdırsa və biz ayrı vərəqdə həmin qrafika baxmaq istəyiriksə, bu qrafiki digər vərəqə köçürə bilərik. Bunun üçün hansı funksiyadan istifadə olunur? Biz cədvəlin üzərində, boş sahəsinin üzərində sağ düyməni vururuq. Açılan kontekst menyudan Move Chart bölümünü seçirik. Move Chart bölümündə belə bir pəncərə açılır ki, biz New Sheet yaratmaq istəyirik, yoxsa hansısa sheetə köçürmək istəyirik. Təbii ki, biz yeni vərəq yaradacaq, ona görə New Sheet bölməsini seçirik və Chart 1 avtomatik adlandırılmış adı dəyişəcək. Yazaq burada qrafik. Qrafik sözünü yazıb, OK düyməsini bassa və diqqətlə ekrana baxsaq görəcəyik ki, bizim qrafik adlı əlavə bir vərəqimiz yaranır və Sheet 1, yəni vərəq 1-ə keçəndə görəcəyik ki, funksiyamız olduğu kimi həmin vərəqdə qalmışdır. Əgər həmin bu vərəqin adını dəyişmək istəsək, biz üsullarla artıq tanışıq, gəlin onları bir daha təkrarlayaq. Bunun üçün adın üzərində 2 dəfə mouse-un sol düyməsini tez-tez vurmaq lazımdır və yaxud da üzərində sağ düyməni vurub rename əmrini seçmək lazımdır. Gəlin hər birini bir dəfə təkrar edək. Üzərində 2 dəfə tez-tez vuraq. Və beləliklə də bizim Sheet 1 adlı bax bu vərəqimiz aktivləşir. Amma bunu vizual olaraq göstərmək üçün ekranımızın görünmə faizini artıraq. Amma bu zaman bizim vərəqimizə heç bir təsiri olmayacaqdır. Ona görə Sheet-in üzərində 2 dəfə tez-tez vururuq və yazaq bura funksiya.
funksiya yazıb Enter düyməsini basmaqla biz həmin vərəqin adını dəyişmiş oluruq. İndi isə gəlin ikinci üsulla bunu dəyişək. İkinci üsul bilirik ki, vərəqin adının üzərində mausun sağ düyməsini vuraraq açılan kontekst menyudan rename əmrini seçməklə yerinə yetirilir. Həmin əmri necə yerinə yetirəcək? Funksiya adlanan bu vərəqin üzərində sağ düyməni vururuq və dediyimiz rename əmrini buradan seçirik və həmin vərəqin adı aktivləşir. Burada sadəcə sinus x yaza bilərik ki, bu sinus x adlı bir funksiyanın qrafikidir. Enter bassaq, diqqətlə baxsaq bizim sağ tərəfdəki vərəqimizin adı sinus x-dir və onun qrafiki isə elə qrafik adlanır. İndi gəlin görək hazırlanmış bax bu qrafikin üzərində hansı əlavə dəyişiklikləri yerinə yetirə bilərik. Biri ki, bunun üçün mütləq hansı obyekti dəyişmək istəyiriksə, onun üzərində sağ düyməni vurmaq lazımdır ki, ona uyğun olaraq əlavə pəncərə bizə açılsın. Əgər ümumiyyətlə bu boş sahənin rəngini dəyişmək istəyiriksə, onda boş sahədə sağ düyməni vurub format, chart, arrays bölümünü seçmək lazımdır. Diqqətlə baxsaq, görəcək ki, fill bölümündə automatik seçilibdir. Yəni, automatik hansı rəng məsləhət görülübsə, o seçilibdir. Amma biz solid fill seçərək hər hansı bir fona onu tətbiq edə bilərik. Və yaxud da gradient fill seçib, ora digər rənglərin qarışığını verə bilərik. Və bu, digər bölümləri də, məsəl üçün, kölgə verməkdir, 3D formatında göstərmək üçün də digər bölümlərdən istifadə edə bilərik. Amma hələlik bu bölümləri mənimsətməyək və xətlərimizin dizaynı ilə məşğul olaq. Bunun üçün xəttin üzərində düyün nöqtələrinin hər hansı birini seçib sağ düyməni vururuq və format data series seçirik. Və bu bölümdə bizə bir çox bəndlər açılır. Marker options bölümünə nəzər yetirək. Düyün nöqtələrimiz gördüyümüz kimi avtomatik olaraq yumru işarələrlə göstərilmişdir. Amma biz onu built-in bölümünü seçməklə işarəsini dəyişə bilərik. Hər hansı bir işarəni qoyaraq, nümunə üçün gəlin ulduz işarəsinə oxşar bir işarə qoyaq və onun size, yəni ölçüsünü artırıb azalda bilərik. Ölçüsünü artırsaq, kifayət qədər ekranda o görsənəcək ki, bu düyün nöqtələri hansılardır. Sonra marker fill bölümünə keçə bilərik ki, bəs bu markerin özünün rəngini dəyişmək mümkündürmü? Əlbəttə ki, bu da mümkündür. Bunun üçün solid fill seçə bilərik, hər hansı bir rəngi və bizim ekranda da düyün nöqtələrimiz həmin rəngə boyunacaqdır. Və yaxud da gradient fill, hər hansı bir iki rəngin qarşılığını və yaxud da picture or texture fill. Burada isə hazır aboy şəkillərindən hər hansı birini seçməklə onu düyün nöqtələrinin fonuna mənimsətmək olar. Digər bölümləri isə əziz tamaşaçılarımız araşdırmaq sizin boynunuza tapşırılır. Bunun üçün line color, line style bölümlərinə keçirsiniz və hər bir parametri bir-bir dəyişməyə bacarırsınız artıq. Bundan sonra gəlin daha fərqli cədvəlləri qurmağa çalışaq. Daha fərqli cədvəllərimizi qurmaq üçün bilirik ki, hər birini ayrı-ayrı vərəqdə qurmaq daha məsləhətdir. Keçirik sheet 2 vərəqinə və bu vərəqimizin adını dəyişək, qoyaq cədvəl. Bunun üçün vərəqin üzərində 2 dəfə tez-tez vururuq və əgər Azərbaycan dilində yazmaq istəyiriksə, dilimizi dəyişirik. Dili dəyişmək üçün bilirik ki, shift alt düyməsini ikisini eyni anda vurmaq lazımdır və diqqətlə ekrana baxsaq, görəcək ki, artıq Azərbaycan dili seçilmişdir. Və dilin üzərində 2 dəfə tez-tez vurub yazacaq cədvəl. Cədvəl yazdıqdan sonra bu adı vərəqimizə mənimsətmək üçün Enter düyməsini basmağımız vacibdir. Enter düyməsi təsdiq etmə düyməsidir. Artıq bizim vərəqimizin adı dəyişib, olmuşdur cədvəl. İndi isə hörmətli tamaşaçılarımız, bizə bir tapşırığımız olacaqdır ki, bu tapşırıqda nümunə üçün götürmüşük ki, bir evi təmir edən zaman hər hansı bir görülən işlərə xərclənən materiallar və onların qiyməti və onların ümumi yekun nəticəsini tapmaq lazım olacaqdır. Bu nəticəni tapmaq üçün əlimizdə göstərdiyimiz bax, bu cədvəli qurmalıyıq. Cədvəli qurmaqdan ötürü diqqətlə baxsaq, bir xananın içərisində bir neçə sətirdə yazmaq lazım gələcəkdir və eyni zamanda bu cədvəlin formatını müxtəlif üsullarla dəyişmək lazımdır. Və ötən dərslərimizdə artıq bilirik ki, biz pul vahidini necə mənimsətmək lazımdır ədədlərimizə, onu da mənimsədəcəyik bu ədədlərə. Eyni zamanda
virgüldən sonra sıfırların sayının artırılıb, azaldılması ilə məşğul olacaq. İndi gəlin, bax, bu cədvəldə gördüyümüz yazıları biz öz sənədimizə daxil etməyə çalışaq. Bunun üçün sadəcə bilirik ki, cədvəl qurmaq üçün mətn olduğu kimi daxil edilir. Ondan sonra isə üzərində format işləri aparılır, daha sonra isə hesablamanın nəticələri. Bunun üçün birinci bizə lazımdır tapşırıqda da gördüyümüz kimi nömrə işarəsi. Bu nömrə işarəsi klaviaturanın üzərində əgər görürüksə, qırmızı hərflərlə verilmişdirsə, deməli biz onu əlifbamızı dəyişməklə, dilimizi dəyişməklə onu yaza bilərik və Azərbaycan dilini dəyişərək shift 3 düyməsini vurmaqla həmin xanada nömrə işarəsini gətirə bilərik. Sonra növbəti xanada bizə görülən işin adı sözünü yazmaq lazımdır. Gəlin, bir yerdə həmin ifadəni yazmağa çalışaq. Bunun üçün xananı seçib, böyük hərflə yazmaq üçün shift və birinci hərfi basırıq, sonra shift düyməsini buraxıb, yerdə qalan yazını davam etdirmək lazımdır. Yazırıq, görülən işin adı. Sonra diqqətlə baxsanız görəcəksiniz ki, bizim ekranda görülən işin adı bir xanaya yerləşmir. Yəni, ikinci xanaya da öz keçidini etmişdi. Və bunun bir xanaya yerləşdirilməsi üçün B və C sütunları arasında mouse-un sol düyməsini 2 dəfə vurmaq lazımdır. Amma bunu vurarkən mütləq fikir vermək lazımdır ki, iki tərəfli ox düyməsi əmələ gəlsin. Və bunu vurmaqla bizim sətrimiz xanamız istənilən endə dəyişir. Növbəti 1 saatın qiyməti yazılmalıdır. 1 saatın qiyməti. Bunu yazanda və sənədimizə baxsaq görək ki, qiyməti sözü sətrin, xananın ikinci sətrində yerləşir. Bunun üçün isə bilirik ki, alt enter düymələrindən istifadə olunur. Ona görə 1 saatın sözündən sonra alt enter düyməsini vurmaqla qiyməti sözünü biz ekranın aşağısına indirə bilərik və yaxınlaşdırdıq. İndi daha aydın görünür ki, nömrə işarəsi, görülən işin adı, 1 saatın qiyməti alt-alta, bax, bu cür yazılır. İndi isə saatın miqdarı yazmalıyıq. Saatların miqdarını yazanda da eyni qaydadan istifadə edəcək. Saatların miqdarı sözünü ikinci sətirdə yazmaq lazım olduğuna görə alt-enter düyməsini vuracaq. Alt-enter və yazırıq miqdarı. Yazandan sonra isə o birisi xanaya keçmək üçün mouse-un sol düyməsini sadəcə həmin xanada bir dəfə vurmaq lazımdır. İndi isə istifadə edilən materialların qiymətini yazacaq. İstifadə edilən növbəti sətrə keçmək üçün alt-enter materialların alt-enter qiyməti. Bunu yazandan sonra istənilən xanada bir dəfə mouse-un sol düyməsini vura bilərik. Əgər gördüyümüz nəticə məqsədimizə uyğun deyilsə, sütunun enini bir qədər dəyişib, arzu etdiyimiz nəticəni əldə edə bilərik. Və sonuncu xanada yazacaq cəm. Yazandan sonra bizim artıq sütunlarımızın başlıqları hazırdır. İndi gəlin, nömrələnməni 6-ya qədər davam etdirək, necə ki, bizim tapışığımızda verilib. Bunun üçün bilirik ki, birinci addımda daxil edilə bilər, sonra marker işarəsi ilə üzü aşağı dartarıq və aşağıda sağ küncdə əmələ gələn üstə gəl işarəsi ilə Fill CRS bölməsini seçmək lazımdır ki, birdən 6-ya qədər ədədi ardıcıllıq və yaxud da sıralama alansın. Bundan sonra gəlin görülən işin adlarını tez-tez daxil edək. Birinci işimizin adı ağartmadır. Gəlin bir yerdə bunu daxil edək. İkinci nümunə üçün götürmüşük divar kağızlarının yapışdırılması. Üçüncü işimiz sadəcə enter düyməsini basmaqla üçüncüyə keçirik. Parketin döşənməsi. Dördüncü işimiz olacaqdır enter düyməsini basmaqla parketin cilalanması. Enter basacaq pəncərələrin rənglənməsi. Rənglənməsi və nəhayət 5-ci ismimiz təmizlik işləri. Bunlar da daxil edəndən sonra artıq diqqətli ekrana baxsaq görəcək ki, bizim daxil etdiyimiz bütün bu işlərin adı
bir xananın eni kifayət etmir ki, o bir xanaya yerləşsin. Buna görə də hansı sütunda yerləşirsə, həmin sütunla növbəti sütun arasındakı tərəfli ox düyməsini üzü sağ tərəfə dartmaq lazımdır ki, bizim yazdığımız yazımız ortaya yerləşmiş olsun. Artıq səliqəli formada bizim yazımız ekranda öz əksini tapır. İndi isə gəlin bir saatın qiymətini uyğun olaraq daxil edək. Birinci saatımızın qiyməti 10.50. 10 virgül işarəsini qoyacaq, 50 daxil edəcək. Enter basaq, diqqətlə baxacaq ki, bizim ədədimiz sol tərəfə görə düzlənibdir. Bu isə o deməkdir ki, ədədimiz mətn formatıdır və gələcəkdə biz həmin xanadan istifadə edərək heç bir hesablama işi apara bilmərik. Və bunun üçün də virgüldən yox, bizim Excelimizin formatına uyğun olaraq ədədi tam hissəni kəsirdən ayırmaq üçün nöqtə işarəsindən istifadə edəcəyik. Ona görə də gəlib həmin yazdığımız xananın üzərində delete düyməsini basmaqla onun verilənini pozuruq və yenidən 10, nöqtə işarəsi ilə tamını kəsirdən ayırırıq və 50 yazırıq. Enter düyməsini basanda diqqətlə baxsaq görəcək ki, 10 tam 10'da 5 görsənir, yəni 50 görsənmir. Və bilirik ki, bu formatı dəyişmək mümkündür, amma dəyişməmişdən qabaq gəlin digər ədədlər də daxil edək, sonra hamısını bir yerdə artırıb azaldarıq. Digər 9.40. 9.40. Növbəti xanamız 25 tamdır. Növbəti xanamız 18 tamdır. Növbəti xanamız 12.50-dir. 12.50 yazmamıza baxmayaraq burada da 12 tam 10.5 görsənəcəkdir. Növbəti xanamız 10. İndi isə gəlin bax bunun formatı ilə tanış olaq. Formatını virgüldən sonraki, yəni tamdan sonraki kəsirlərin sayını artırıb azaltmaq üçün bilirik ki, number bölümündə, home menüsünün number bölümündə belə bir işarələr var. Increase decimal and decrease decimal. Gəlin decrease decimal bölümünü seçək və baxaq görək ki, nəticəmiz nə oldu. Fikir versəniz, görəcəksiniz ki, virgüldən sonraki, yəni tamdan sonraki kəsirlərin sayı azaldı. Bizim halda sıfıra bərabər oldu. İndi gəlin həmin sıfırların sayını, virgüldən sonraki sıfırların sayını artıraq. Bunun üçün isə biz increase decimal bölümünə keçəcəyik. Və bir dəfə üzərində vurmaqla hər birində fərqi yoxdur. Nöqtədən sonra sıfır gələcəkdir və yaxud hər hansı başqa bir qiymət gələcəkdir. Onların sayını artırmaq mümkündür. Və bu sayda bizə 2 dənə lazım olduğuna görə 2-yə qədər artırırıq və kənar bir xanada mausun sol düyməsini bir dəfə vururuq və aldıq artıq bizim nəticəmizi. İndi isə gəlin saatların miqdarını daxil edək. Birinci iş üçün 2 saat sərf olunub, ikinci iş üçün 12 saat, üçüncü üçün 5 saat, dördüncü iş üçün 2 saat, 4 saat və nəhayət 1 saat. Gəlin indi isə hər bir iş üçün istifadə olunan materialların qiymətini daxil etməyə çalışaq. Yenidən əvvəlki qaydada sadəcə ədədləri və onların kəsir hissəsini nöqtə ilə ayıraraq qeyd edəcəyik və virgüldən sonraki sıfırlarımızın sayını increase və yaxud da decrease decimal bölümü ilə artırıb azaldacaq. Yəni, əsas məsələ bizim ədədləri daxil etməyimizdir. Bunun üçün birinci işə 124 tam daxil edəcəyik, ikinci işimizə 1399, üçüncü işimizə 4500, növbəti işimizə 500, o birisində isə 235. Növbəti isə 0 olacaqdır bizdə. Diqqətlə baxsaq, bax bu materialların qiymətlərini virgüldən sonra sıfırları da daxil etməliyik, çünki digər formatımıza da mütləq uyğun olmalıdır. Əgər hər ikisində pul formatı olacaqsa, onlar bir-birinə uyğun olmalıdır. Bunun üçün ədədlərimizi seçirik. Bilirik ki, bunu seçmək üçün birinci xananın mərkəzindən sonuncu xananın mərkəzinə gedir. Mausun sol düyməsini də artmaq lazımdır. Və virgülləri artırmaq üçün decrease decimal, daha doğrusu azaltmaq üçün decrease decimal, hal-hazırda bizdə virgül olmadığına görə heç bir əməliyyat getmədi. Increase decimal isə onu artırmaq üçün istifadə olunacaqdır. Və kənarda bir yerdə mausun sol düyməsini vura bilərik. İndi isə gəlin cəmi hesablayaq. Əgər artma işi üçün bir saatin qiyməti 10 manat 50 qəpikdirsə və cəmi 2 saat həmin iş işlənibsə, həmin işə sərf olunan materialın qiyməti 124 manatdırsa, bəs bizim ümumi xərcimiz nə qədər olacaqdır, bunu hesablayaq. Amma bunu hesablamamışdan qabaq, bizə qiymətlərin hansı pul formatında verildiyi görsənməyibdir.
Bu qiymətləri göstərmək üçün isə yenidən həmin ədədləri seçib, alətlər panelində pul vahidi olaraq, standart olaraq burada dollar işarəsi görsənir, həmin pul vahidini açırıq və axtarırıq siyahadan. Əgər burada Azərbaycan manatı görə bilmiriksə, onda More Accounting Formats bölümünə keçirik və burada Currency, yəni pul vahidinə daxil oluruq. Decimal places olduğu kimi qalacaqdır, çünki virgüldən sonra bizim 2 dənə ədədimiz vardır və symbol bölümündə isə biz öz manatımızı axtarmağa çalışacaq. Və burada axtaranda diqqətlə baxsaq, manat, Azəri, Latın. Bir dəfə onun üzərində vurub OK düyməsini vursaq, diqqətlə baxsaq, bizim nəticəmiz həmin pul vahidini ədədlərimizə mənimsətmək oldu. İndi isə digər xanalar üçün də eyni proseduru təkrarlamadan, amma formatı buradan o birisindən mənimsətmək üçün əvvəl tanış olduğumuz həmin bax bu format Paint adlı alətindən istifadə edəcəyik. Bunun üçün xanamızın üzərində mausun sol düyməsini bir dəfə vuracaq və format Paint alətini seçəcək ki, məhz bu xananın formatı bizə lazımdır. Seçdikdən sonra format mübadilə buferinə köçürülür, sonra hansı xanalara lazımdırsa onu mənimsətmək, həmin xanalar seçilir mausun sol düyməsi ilə və bir dəfə kənarda mausun sol düymə bir dəfə kənarda vurulur. Diqqətlə baxsaq görəcəyik ki, bizim pul vahidinə bərabər olan ədədlərimiz, formatı pul vahidi olan ədədlərimiz istədiyimiz nəticəni almışdır. İndi isə gəlin yekun nəticəmizi hesablayaq. Bunun üçün biz cəmləmə əməliyyatını aparmalıyıq. Əgər 1 saatin qiyməti 10 manat 50 qəpikdirsə və saatların miqdarı 2-dirsə, deməli 2-ni biz 10 manat 50 qəpiyə vurub bu iş üçün sərf olunan əməyi qiymətləndirə bilərik. Amma yalnız işimiz bundan ibarət deyil, çünki həmin iş üçün eyni zamanda bizim hər hansı bir vasitələrimiz istifadə olmuşdur və həmin vasitələrin də öz qiyməti vardır. Bunu isə biz istifadə edilən materialların qiyməti bölümündə göstərmişik. İndi gəlin, bax, bu funksiyanı hesablamağa çalışaq. Bunun üçün bilirik ki, hesablama üçün bərabərdir işarəsindən istifadə olunur və biz cəm yazdığımız sütunda bərabərdir işarəsini yazırıq. Bir saatin qiymətini vurma işarəsini daxil edirik, 2-yə vurmalıyıq. Çünki bu qiyməti 2-yə vuranda həmin əməyi dəyərləndirmiş oluruq. Amma bununla bizim xərcimiz bitmir, ona görə də üstə gəl işarəsini bura daxil edirik və həmin işə sərf edilən vasitələrin qiyməti, materialların qiymətini qeyd edirik. Nəticəni ekranda görmək üçün isə Enter düyməsini bir dəfə basırıq və bizim nəticəmiz artıq ekranda görsənir. Bilirik ki, nəticəni digər xanalara da mənimsətmək üçün aşağı sağ küncdə yaranan marker işarəsini aşağı dartmaqla yerinə yetirə bilərik və yaxud da gəlin əməliyyatı geri qaytaraq xananın aşağı sağ küncündə əmələ gələn markerin üzərində mausun sol düyməsini 2 dəfə vura bilərik. 2 dəfə vuranda nəticəmiz açıq şəkildə ekranda görsənir. Amma nəticəmizdə gördüyünüz kimi nə manat işarəsi vardır, nə də ki onluqların virgüldən sonrakı sıfırların sayı. Və bilirik ki, bir formatı digərinə mənimsətməliyik artıq. Bunun üçün birinci xanada duracaq. Format Paint bölümünü seçib, digər xanaları seçəcək və həmin xanalarda bax, bu işarələr əmələ gələcək. Bu da ötən dərslərimizdən artıq bilirik ki, xananın eninin kifayət etmədiyini göstərir. Buna görə də F-in üzərində mausun sol düyməsini basa saxlayıb, üzü sağ tərəfə doğru dartacaq ki, bütün hesablamaların nəticəsi açıq şəkildə ekranda görsənsin. Hörmətli tamaşaçılarımız, bugün bax, bu tapşırığı yerinə yetirdik. İndi isə bizə ayrılmış vaxt sona yetmək üzrədir. Ona görə biz sizinlə sağollaşırıq və növbəti dərsimizdə eyni cədvəlin üzərində format işləri aparacaq və təbii ki, hesablamanı yenidən təkrarlayacaq. Sağ olun, növbəti verilişimizdə görüşənə dək. Nəzərinizə çatdırım ki, sizinlə Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun əməkdaşı Rahilə Həsənova idi və siz Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutu və Güney Azərbaycan Televiziyasının birgə layihəsi olan informatika dərsi proqramında idiniz. Sağ olun, növbəti verilişimizdə görüşənə dək.